Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Yüzü Allah'ın gözəl salamı və rəhməti və bərəkəti siz dəyərli möminlərin və dünya əhli bey dostlarının üzərinə olsun. Yeryüzündə heç bir canlı yoxdur ki, riski Allah'a ait olmasın. Allah mutaal bu dünyanı yaratmadan öncə böyük bir süfrə açıbdı. Və bəzallıları o süfrədən mütenəəmmilir və risk verir və kəndinə söz verib ki hər insan və hər bir şey ki tərpəşir və canı var və nəfəs çəkir onun riskini verə Hud surəsində 6-cı ayətdə buyurur Ma'minda bətin fil erzi illəllah rizquh Bir cannı yer üzündə yoxdur ki, rizki Allah'a ayət olmasın. Allah onun rizkini verəcək. Və əla hərfi nən ki bu ayətdə gətirir ələllah rızqıha əla nişan verirü ki Allah özünə söz verib. Əla təəhüdü nişan verir. Yəni əhd veribdir axtı verib insanlara, canlılara ki, onların rizkini verəcək. Nə səbəbdir ki, Allah insanların rizkini verir? Və heç bir heyvan və canlı yer üzündə yoxdur ki, Allaha şikayət edəki, mən ac qaldım. Səbəbi budur ki, Allah Xaliqdir, yaratan Allahdır. Və yaratan Allah insanları və canlıları ki, yaraldı. Rizqi aləndə olmaya gərəkdir. Allah mutaal Qur'anında buyurur: "Hər bir insan, heyvanın bizim kəndi yanımızda dosyəsi vardı, hesab kitabı vardı." Bəs biz həpimiz oturmuşuq Allahın bu süfrəsinin kənarında və bu süfrədən mütənəəmm oluruq. Amma dəyərli möminlər, Allahın iki tür riski var şələməyə bismillahir-rəhmanir-rəhimdə ər-rəhmano inan ər-rəhim fərqlidir. bi ümumiyyətdir, amma biri, biri xassdır. Yan Allahın rəhməti bütün insanlara ümumidir, amma bir başqa bir rəhməti vardı ki, o başqa bir insanlara və xass insanlara aiddir. Allahın riski də buna bənzəyir. Allahın 2 riski var. Bir riski ammədiki memendabetin fil erzi illa alallah rizquha ayətindəki söz verib hər kəsə o riski verə. Amma bir riski də var xassıdı. O xass riski də süfrələr də dəyişilir, yeməklər də dəyişilir. Rəhmet də dəyişilir. Dəyərlim ömünlər. Kaç gündən sonra biz Allahın böyük bir konuğluğuna gedirik və kəndimizi hazırlama zorundayıq. Və hər kəs lazımdır ki, kəndini hazırlıyə bu böyük konuğluğa ki, Allah bizə dəvətiyə göndərir. Nə mutlu ki, Allah insana dəvətiyə göndərir istəh göndərir. Xalik yaratan Allah nə mutlu insanlara ki o insanlara istəh göndərir bu gözəl rəhmane konaqlığa. İnsanlar Məkkədə, Həccidə, Ümrədə bir xass riskiləri var ki onlara o bölgədə deyirlər zuyufur rəhman. Allah'ın Rahman olan Allah'ın qonaqları. Onlara Allah Umrədə və Həccidə bir şər şey verir ki, başqa aylarda onu bulanmasın. Və Ramazan mübarək Ramazan ayında da Allah insanlara, möminlərə, xass möminlərə bir şərlər verir ki, başqa aylarda onu bulanmazlar. Dəyərlı möminlər. Qur'an Allahın yüza kitabə ən böyük psixoloqdur və ən uzman psixoloqdur. Əgər bir Xalik və yarattığı Allah və Yaratan Allah bu kitabı insanlara göndəribdi və endirib peyğəmbər efendimizin kalbına, mübarək kalbına bu ayətlər insana kural olaraq ve kanun olarak sadece değil, insanlara eğitim olarak, insanların düşüncelerine keder Allah bu Kur'an'ı indiyip ve güzel psikoloji kuralları var insanlara ki insanların kafasına keder ve kapistelerine keder konuşur. Allah bu güzel Kur'an'ında buyurur, Heç bir şey yoxdu ki xazinələri yanımızda olmasın. Biz onu ancaq bəlli bir ölçü ilə endiririk. və min şey illə indənəxzainuhu və ma nunzulu illə biqadrin ma'lum. Deyil müminlər. Birkaç gündən sonra biz Allahın böyük bir qonaqlığına hazırlənirik. Allahdan istəyir ki, bu Züyuful Rəhman'dan bizə qərar kılsın. Və Allahdan istəyir ki, bu az müddət və qısa günlər ki, qalıbdı bu Şəban ayından bizləri daha Daha çox hazırlandırsın, daha çox tövfik versin ki, bu gözəl, mübarək Ramazan ayına biz hazırlanaq. Zira Allah bu ayın rizkini və bu ayın mərhəmətini və lütfunu başqa aylardan daha şi insanlara hazırlayıbdır. Və bu ayın rizki dehşet süfreler dedi ve bu ayın insanları ve konakları Allah'a mutlu bir konaktılar, salih bir konaktılar.